Necə bir uşaq idi? Təkil, normal bir uşaq. Normal, yəni normal. Özünü palkondan atacaq qədər, nə bilim, suyu yox, götürüb palkondan küçəyə su atmaq istəyən biri idi ya? Yox, ha? Normal bir uşaq idi. Normal yəni, bir uşaq. Həmən günü Kənanı görmüşdünüzmü? Həmən günü elə yox, elə ancaq onun düşdüyü gün gördüm. Həmən günü, o 21.04-də qədər, o həyətdə kimləri isə görmüsünüz? Çox, mən oran cəmatını tanımıram ya, çox adam, orada izdiham böyük olur. Oturmuşdum öz qapımızın ağzında, həm də ki, kaçıqar istilik yadım, qazanxananın ağzında oturmuşdum. Mən şapıltı eşitdim, döndüm dala baxdım, ağ bir şey gördüm. Sonra fikirləşdim ki, özüm, bunlar göydən göyə köçürlər nədir, nədir bu? Hətta rahat ola bilmədim, durdum, baxdım, gördüm, yox, lapizajlar kontrolünü yandırdım, baxdım. Gördüm bu adamı. Gördünüz, sonra uşağın üstə su töktünüz. Sonradan bu uşağın üstündəki olan o mələfə, belə deyək, prastina. Elə bir ki, ağ, yeri ağ prastina idi. Üstündə söğüt yarpağına bənzər. Yəni, söğüt yarpağına bənzər yarpağlar vardı, nazi, nazi. Evinizdə elə bir... Evdə yox, xeyr, xeyr, elə yarpaqlı olmayıbdı, yox. O prastina, o Kənana bükülmüşdü, yoxsa sadəcə üstü örtülmüşdü? Yox, o indir siz də fikirləşin, o anda, o dəhşətdə, o baxıb fikirləşmək də əmələ gəlmir. Yəni, mən... Anda... Yox, mən başa düşürəm, başa düşürəm. Sizin o tapıltını eşitdiyiniz an, həmən ora getdiniz, düzdürmü? Düşən kimi dərhal, neçə saniyə, neçə dəqiqə çəkdi? Bir dəqiqə, iki dəqiqə, nə çəkdi? Yox, heç çəkməzdim, həsin, bir dəqiqə çəkmədi, gəldin, deməli bu prastinanı kimsə gətirib onun üstünü örtə bilməz, ilk siz gəlmişsiniz. Deməli bu prastina ilə düşüb yerə. Gəldi, sonra getdiniz qonşuları çağırmağa. Ora cəlb elədim, ətrafdakı insanları ora cəlb elədim. Getdiniz adamları çağırmağa, geri qaydanda o prastina uşağın üstündə idi? Bəli, hələ üstündə idi, çünki mən onu çöğürdüm, çöğürəndən sonra prastina yuxa çıxdı. Onu mən çöğürdüm. Çöğürəndən sonra xırıltılı səsi gəldi. Və dedim, qorxma bana, qorxma, heç bir şey olmayacaq. Yavaşca dəymişsən yerə. Yox, mən indi bir şey, bayaq siz dediniz ki, sanki prastina uşağın üstünü örtülmüşdü. Siz əgər uşağı çevirdinizsə, prastina uşağın altında qalmalıydı, düzdür mü? Siz indi bunu çevirəndə bu prastina uşağın altında qalmadı. Mən o çövrəndə, yəni ki, çövrdüm, yəni prastina üzərindəydim, o şəkildə mən o çövrdüm. Maşına qoyanda prastina yox. Nizami oradaydı. Nizami cəmaat cümləsindən orada görmüşəm, da onu birinci gələn görünmü, yox, yalan deyək. Amma mənim bildiyimə görə elə birinci Nizami gəli. Bəlkə də o olur, məhəsin, mən o tam dəqiqə ilə deyə bilmərəm ki, imini Nizami burada birinci olur, o dəqiqə ilə deyə bilmərəm. Ancaq ki, orada olub, görmüşəm.